Uşaqların və işsiz şəxslərin məşğulluq imkanlarını genişləndirəcək agrokadr.az kariyera portalı yaradılıb. Kənd Təsərrüfatı Nazirliyindən OXAZ-a verilən məlumata əsasən bu sayt kənd təsərrüfatı sayəsində məşğulluq imkanlarının genişləndirilməsi aqrar sahədə fəaliyyət göstərmək istəyən şəxslərin daha asan iş tapmasına şərait yaradacaq. Portalda aqrar sahə üzrə təqdim olunan iş yerləri, işçi axtarışında olan şirkət və müəssisələr barədə məlumatlar yerləşdirilib. Eyni zamanda işə götürənlərə kariyera portalının namizədlər bölməsində İşsiz eləcə də iş axtaran şəxslərin təhsil və iş təcrübəsi ilə tanış olmaq imkanı yaradılar. Portal aqrar əmək bazarı üzrə işçilərin və işə götürənlərin faydalanabiləcəyi etibarlı və mötəbər kariyera məlumat mənbəyi kimi qiymətləndirilir.